İmişli Suvarma Sistemləri İdarəsi 55 min hektardan artıq suvarılan torpaqlara xidmət edir. Əkin sahələri 1177 kilometrə yaxın uzunluğunda suvarma kanalları vasitəsilə su ilə təmin olunur. Su itkisinin qarşısının alınması, suvarma suyunun daha tez və maniyyəsiz olaraq əkin sahələrinə çatdırılması üçün rayonun ən böyük suvarma kanallarından olan Qızıl Arx və Bostəpə kanallarında əsaslı təmir işləri aparılır. Gördüğünüz gibi bu üzerinde tanıdığımız bir kanal ki var, Bostepe kanalı. Bostepe kanalı bunları layihə bərpaçları getdiyi üçün alternatif üsul olarak Qarabağ, Yuxarı Qarabağ kanalından bir ədəd elektrik sistemi işlem ve iki ədəd səyyarı dizel əzləşdən nasıl stansiyası vasitası su verilir. Bu hemen bu Bostepe kanalı Ümüşlü rayonunun 6 ve Biyelikan rayonunun bir tane kəndinə xidmət göstərir. Həm həyatiyanın sahələrinin suvarılması üçün, həm patrobanın suvarılması üçün xidmət göstərir. Bu il İmişli rayonunda 17.986 hektar sahədə taxıl, 7.592 hektar pambıq əkilib. Bundan başqa, İmişli Suvarma Sistemləri İdarəsi tərəfindən rayon ərazisində əkilən 4.651 hektar həyatyanı sahələr, 24.208 hektar yem bitkiləri, 49 hektar çoxilli bitkilər və 179 hektar qarğıdalı sahələr suvarma suyu ilə təmin olunur. Keçenlerde ile 11 hektar ekmiştik. Her hektardan 52-55 cm pamuk götürmüştük. Bu yılları bizim müşler önünde Bostepe ile Qızıl Arxında təmir işleri getdiği için, betonum işleri getdiği için bizde su problem olub. Ancak buna bakmayarak İmişli Suvarma Sistemler İdarəsi bize alternatif yolla motor vasitəsilə bütün köməkləri eləyiblər. İstəyir aratında, istəyir indi pambığın suvarmasında hal-hazırda pambığın ikinci suyu gedir. İdarənin balansında 29 ədəd nasos stansiya var ki, həmin nasos stansiyalar vasitəsilə 9515 hektar əkin sahəsi suvarma suyu ilə təmin olunur. İlin əvvəlindən bu günə kimi 50 ədəd hidrotexniki qurğu, istismar yolu, nov kanal, 2 ədəd nasos stansiya və 7800 min kubmetrə yaxın əl ilə lillən təmizləmə və cari təmir işləri yerinə yetirilib. Bu illəri hər demək imişlansının balansında olan Bostepe və Qızıl Arx kanallarında dövlət proqramı çərçivəsində yenidən əsaslı işlər görülür ki, həmin torpaq mərcəli kanallar betonsuz kanallara əvəz olunur və hər iki kanalda hal-hazırda demək olar ki, təmir bərpa işləri müntəzəm olaraq aparılır. Qeyd edək ki, hazırda rayon ərazisində əkilmiş 7592 hektar pambıq sahələrində 91% birinci, 27% isə ikinci vegetasiya suvarılması aparılıb.